Bərdədə 23 yaşlı qadın amansızcasına döyülüb. Borc üstündə düşən mübahisədə müəllimə tərəfindən döyülən gənc qadın aldığı zərbələrdən nitq qabiliyyətini itirib və iflic vəziyyətə düşüb. Hadisə Bərdə rayonunun Cumalar kəndində baş verib. Kənd sakini Gülanə Muradova ilə həm kəndlisi müəllimə Afət Orucalı arasında borc pula görə mübahisə yaranıb. Gülanə Muradova qonşusu Afət Orucalıya 30 manat, Afət isə Gülanəyə 3000 manat pul borclu olub. Afət Orucalı Gülanədən 30 manatını geri istəyib. Pulu qaytaran Gülanə Afətdən onun borclu olduğu 3000 manat pulu tələb edib. Nəticədə iki qadın arasında mübahisə düşüb. Pulu verməyəcəyini deyən Afət müəllimə 23 yaşlı qızın başına ağacla bir neçə dəfə zərbə indirib. Gülanə Muradova başından aldığı zərbələrdən huşunu itirib. Hadisə bunlar qonşu kənddə olurlar. Mən o bir kənddə maziyət gəldi ki, qızı döyüblər. Getdim ki, pul üstündə. Bunun ona 30 manat borcu var. Onun da ərinin buna 3000 manat borcu var. Bu gedib pulunu istəyib bundan 30 manatı. Bu aparıb veribdi ki, al günan. İndi sən də mənim pulumu qaytar günan. Deyibdi ki, vermirəm, nə də yaxşı eləyirəm. Götürüb polkanın üstündən düyü qabını, 2 kiloluq satılan düyü qabı yoxdur, onu çırpıb buna. O biri bahisi də bunun hayına gedibdi. Vuranda, o biri bahisi bunu götürüb çıxanda, dükanda satdığı lapatka sapını götürüb, arxadan o biri bacını vurub. Vuranda bu da çönübdü köçəliyə, qayıdıb bunun da boynunun kökündən qız huşunu itirib yıxılıb. Yıxılan bir də boynunun kökündən vurub. Mahat yığılıbdı ki, xalqın uşağını öldürdün, boşdakıyla bir təpik də qıza vurubdu ki, özünü artistliyə qoyma, duraya qaç. Kişidir qadın. Qadındır. Özü də müəllimədir, kənddə də hansı valideyn həmən müəllimə uşağını etibar eləyər ki, bu cürə müəllim geçsin onun uşağına tərbiyə eləsin. Vəziyyəti ağırdır. Vəziyyəti ağırdır. Gördüyünüz kimi ağız əyilib, bir tərəf paraliz keçirib, bir qol qılça işləmir. Döyülən gənc qadın yaxınlarının və qonşularının köməyi ilə Bərdə Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Vəziyyəti ağır olduğundan reanimasiya şöbəsinə yerləşdirilib. Aldığı zərbələrdən iflic vəziyyətə düşən zərər çəkənin həyatı təhlükəsi davam edir. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Nigar Məmmədova, Şamxal Cəliloğlu, Fəzail Səfərov, Səs TV, Bərdə.